Erməni mətbuatı yazır ki, Azərbaycan silahlı qüvvələrinin Laçın rayonuna yerləşdirilməsi ilə Dırnaqarası böyük və kiçik sünük abidəsi Azərbaycan tərəfinin nəzarətinə keçib. İTV Kalibras saytına istinadən xəbər verir ki, ermənilər son anda yalnız xaçları Dırnaqarası memorialdan yığışdıra biliblər. Qeyd edək ki, erməni ekspansionistlərinin terminologiyasında kiçik sünük Azərbaycanın Qarabağ bölgəsidir və memorial guya sünük və Artsaq tələlələrinin birliyini simvolizə edirdi.